Soydan qayıdanlar qəzaya düşdü, ölən və yaralananlar var. Azərforma istinadən xəbər verir ki, Samıxda ölümlə nəticələnən ağır yol qəzası baş verib. Hadisə rayonun mərkəzində qeydə alınıb. Hərəkətdə olan Vaz markalı minik avtomobili idarə etmədən çıxaraq yol kənarındakı evin hasarına çırpılıb. Qəza zamanı bir nəfər ölüb, iki nəfər xəsarət alaraq xəstəxanaya yerləşdirilib.